Qafqaz Universitetində Təhsil Nazirliyi, Gənclər və İdman Nazirliyi birlikdə ümumili lider Heydərliyevin anadan olmasının 91-ci il dönümünə həsr olunmuş gənc tədqiqatçıların ikinci beynəlxalq elmi konferansı keçirilir. Əvvəlcə ümumili lider Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən film nümayiş olundu. Qeyd olundu ki, konfransın keçirilməsində məqsəd gənclərin Ulu Öndər Heydər Əliyev və onunla əlbi davamçısı Prezident İlham Əliyevə olan rəğbəti beynəlxalq miqyasda digər ölkə gənclərinin nəzərinə çatdırmaqdır. Bildirildi ki, Azərbaycanın uğurlu inkişaf strategiyasına, neft kapitalının insan kapitalına çevrilməsi siyasətinə, Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasına bu istiqamətdə töhfə vermək qarşıya qoyulan əsas məqsədlərdəndir. Konfransda Azərbaycan, Amerika Birləşmiş Ştatları, İngiltərə, Almaniya, Kanada, İspaniya, Türkiyə, Rusiya, Misir, Yəmən, İran, Türkmənistan, Özbəkistan və Gürcüstanın gənc tədqiqatçıları tərəfindən 783 tezis təqdim edilib, onlardan 589-u qəbul olunub. İştirakçı ölkələrin elm adamlarının iştirakı ilə keçirilən beynəlxalq konfransda əsasən təbiət, mühəndislik və filologiya elmləri üzrə məruzələr dinləniləcək. Ümumili lider Heydər Əliyevin adı ilə bağlı olan konfransın xarici ölkələrdən gələn elm adamlarına Ulu Öndərin ideyalarının, eləcə də Azərbaycanda elmin səviyyəsinin yüksək olmasının təbliği baxımından əvəzsiz xidməti olacağı vurğulandı. Ramin Qurban için Tağyev, Zərifə Qurban, xəbərlər.